Rusiya ordusunun general-mayoru Vital Gerasimov Ukraynanın Xarkov şəhəri yaxınlığında öldürülüb. Bu barədə Ukrayna ordusunun Baş Kəşfiyyat İdarəsinin mətbuat xidməti məlumat yayıb. Xarkov yaxınlığında gedən döyüşlər zamanı Rusiya Mərkəzi Hərbi Dairəsinin 41-ci ordusunun komandanı general-mayor, komandanın 1-ci muavini Vital Gerasimov məhv edilib. Həmçinin Rusiya ordusunun bir sıra yüksək rütbəli zabitləri də məhv edilib və yaralanıb. Məlumatda deyilir, qeyd edək ki, martın əvvəllərində Ukrayna Silahlı Qüvvələri Rusiya Silahlı Qüvvələrinin 41-ci ordu komandanının müavini, 7-ci desant diviziyasının keçmiş komandanı general-mayor Andrey Shotevskini öldürüb.